بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، bütün Müslüman kardeşlere ve müminiyet bacılara buradan kısa tövsiyelemek istedim. Bu son vaxtlarda bu şey hakkında defalarla soruşulmuşuq. Deyirlər ki, əbalar var, kadın əbayaları, hicabları var, şallar var, baş örtülər var ki, üstündə onun marka olaraq ərəb yazılarının ifadə olan cümlələr var. Və bu cür paltarların, bu cür yazıların da, yazıları da şəkillər vasitəsilə qruplarda paylaşırlar, soruşurlar. Fikrim mənim bu məsələnin ilgili bundan ibarətdir ki, ümumiyyətlə, baxsaq görərik ki, bu cür əbəyalar, qadın geyimləri, şal, baş örtüsü, hicab, hansı ki üstündə sarı rəngində, bəzən ağ rəngində ərəb hərflərindən ibarət olan cümlələr yazılıb və bunu Azərbaycan dilinə uyğun desək, qazan bastı hərflərindən, bəzəkli olan hərflərlə yazıblar, hansı ki bunu müsəlmanların əksəriyyəti bugün ərəblər daxil olmaq şərtilə oxuya bilmirlər, buna qazan bastı və yaxud da qarışıq və düzəldilmiş və bəzədilmiş hərflərlə yazılırlar. Bununla ilgili fikrim mənim odur ki, bu cür əbəyalardan, əbəyaların üzərinə belə şeyləri yazaraq, marka olaraq, yəni biznes məqsədi ilə xüsusən, hansı ki, bu cür paltarlar adətən ya Misirdə, ya Türkiyədə və yaxud da hətta Maleziyada toxunur və orada istehsal olunur və oradan başqa ölkələrə dağıtılır, sayılır, satılır. Bunların arxasında adətən duranlar qeyri-müsəlmanlardır, adətən qeyri-müsəlmanlardır və bunun arxasında xəbis niyyətlərin olma ehtimalı çoxdur. Ən azından o yazıya bu yaxınlarda diqqətlə baxdıqdan sonra mənə bəyan oldu ki, orada çox çirkin, çox əxlaqsız, çox xəbis olan, hətta bəzi kəlmələr var ki, mənası qeyri-məchul olan cümlələr və kəlmələr yazılıb. Ona görə bu məsələ ən azından götürsək, şübhəli məsələlərdəndir. Və dinimizdə mövqey nədir? Dinimizdə mövqey odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, halal da açıq aşkardır, haram da açıq aşkardır və ikisinin ortasında şübhəli şeylər var. Kim bu şübhəli şeylərdən çəkinərsə, namusunu, irzini və dinini qorumuş olar. Ona görə bu cür paltarları geyinmək, bu cür paltarları almaq, bu cür paltarları satmaq şübhəli məsələlərdəndir, qardaşlar. Və bunu siz çalışın, ailənizə aldırmayın və bacılar da bunu almasınlar, imtina eləsinlər. Bu şübhəli məsələlərdəndir. Kim namusunu, dinini, irzini qorumaq istəyirsə, bunlardan çəkinmək məcburiyyətindədir. Bu bir. İkincisi, bunun sehr olub-olmaması barəsində qəti kimsə bir qərar deyə bilməz. Çünki adətən sehr olunursa, sehrbaz bunu müəyyən adamlara hədəf olaraq edir, xüsusi olaraq. Bir sehri düzəldib hər kəsə aid etmək qaydası yoxdur bu. Ona görə bu sehr ola bilər, amma hər kəsə toxunar deyə belə bir şey yoxdur. Hər kəsə toxunar deyən belə bir qayda yoxdur. Ən azından biz bilirik ki, orada əxlaqsız kəlmələr var, orada çox xəbis və çox pis mənalı sözlər yazılıb və əksər insanlar elə bilir ki, hətta ayələrdir və gözəl sözlərdir. Yəni, müsəlmanlarda Quran hərflərinə, ərəb hərflərinə, Quran kəlmələrinə hörmət olduğu üçün, müsəlmanların əksəriyyətində buna meyil olduğu üçün bunu bir biznes vasitəsi ilə, məqsədi ilə bu şeydən istismar edirlər. Və onun müqabilində də ki, nəinki istismar olsun, müsəlmanların dinli bəzi kəlmələri yazmaqla oxşar hərflərə təhqir edirlər. Və müsəlmanların oyaq olması lazımdır bu cür şeylərdə. Həllə gəldikdə isə tövsiyəm odur ki, belə paltarları almasınlar. Kim alıbsa, çalışsın o hərfləri aradan qaldırsın, silsin, əgər bu mümkündürsə. Mümkün deyilsə, onu yandırsın, onun başqa yolu yoxdur. Çünki dinimizə olan qeyrətimiz, malımıza, pulumuza olan qeyrətdən daha çox olmalıdır. Dinimizə olan qeyrətimiz, dünya mənfəəti olan qeyrətdən daha çox olmalıdır. Və bunu xüsusilə kişilərə deyirəm ki, ümumiyyətlə, qadın, istər anan, istərsən bacın, istərsən zövcən olsun,
Onlar paltar alarkən sən bu şeyə nəzarət etmək məcburiyyətindəsən. Bu sənin üzərində bir məsuliyyətdir. Sən əgər ihmal etsən, səhlənkarlıq etsən, üzərində məsuliyyəti olan qadınların nə aldı, nə geyindi, bu şeydən xəbərsiz olsan, sən qiyamət günü soruşulacaqsan, hesaba çəkiləcəksən. Həm bu şeyə xərclədiyin pula görə, həm də onlara şər'i hicab, düzgün olan hicab almadığına görə. Qadınlar da ayrıca məsuliyyətsizlik etməsinlər. Və ayrıca bu şeyin qadağan olmağına, həmçinin bu şeydən çəkinməyə ən böyük rəğbətləndirici səbəblərdən biri də bu şöhrət paltarına daxildir, ən azından. Yəni, markaya görə almaq və yaxud da gözə girmək üçün geyinmək, əslində, hicabda bu cür bəzəyin olması qeyri-məşrudur, dindən deyil bu. Və ayrıca burada Quran hərflərinə, Ərəb hərflərinə, yəni xüsusən nəzərdə tutulan insanların hansı ki başa düşür ki, ya duadır, ya hədisdir, bunu, bu şeyə burada təhkir var. Təhkir var. Fərz eləyək ki, məsələ, dua ayət olasıydı burada. Nə olacaqdı? Bununla insanlar tualetə girəcəkdi, bunu götürəcəkdilər, necasət olan paltarlarla bərabər yüyəcəkdilər bəlkə də və s. kimi. Ona görə bu cür qadağalardan, bu cür şübhəli şeylərdən çəkinmək üçün bunun yeganə yolu nədir? Bu cür ərəb hərfləri ilə yazılmış olan, həkk olunmuş və yaxud da toxunmuş paltarlardan istifadə olunan materiallardan uzaq durmaları tövsiyə olunur. Əgər varsa bu, kimsə alıbsa, onu tələf etməsi tələb olunur. Allah Azza və Cəllədən diləyirəm ki, bütün mömin kişiləri və möminət qadınları bütün heylələrdən, şərlərdən, fitnədən, fəsaddan Allah Azza və Cəllə qorusun. Amin. Əssəlamu aleykum və rəhmətullahi və barəkatuhu.